Salamlar dostlar, ben Çinare. YouTube kanalımda sizi görmeye çok şadım. Bugün çok hususi bir video çekmek istirdim ve bu videonu D'Artagnanlar Kitap Klubumuzun adından sizlere təqdim etmek istirdi. Bugün ümumiyyətlə Novruz tətilində 22 Mart'dan 28 Mart'a kimi bu 7 günlük tətildə oxuyabileceğimiz küçük bir kitap marafonu hazırlamıştık ve onu size təqdim etmekten sevinç duyuruq. Aslında bu videoya baxanda bilmirəm artık karantin rejimi ciddiləşəcək yoxsa yox, ama her bir halda bu bir hafta evde olduğumuz müddətdə işlerin dayandırıldığı, məktəb yəngi dərslərinin çoxunu dayandırıldığı bir vaxtda fürsətdən istifadə edib bu xırda marafona qoşula çoxdan da rəfinizdə qalan və yaxud oxumağı çox istədiyiniz kitablara fürsət vermək üçün yaxşı imkan olduğunu düşünürük. Elə isə vaxt uzatmadan keçək bizim 4 suallıq bu küçük kitab marafonumuza. Nəzərə alsaq ki, Novruz baharın gəlişini qeyd edir. Baharın gəlməsi hər tərəfin yaşıllığa və çiçəklərə bürünməsi deməkdir. Ona görə ilk sualımız bu şəkildədir. Üz qapağında yaşıllıq, ot, bitki, çiçək və yaxud da sadəcə yaşıl rəngin olduğu bir kitab oxuyun. Bunun üçün seçdiyim kitab mənim rəfimdə 11 ildir qalan və mənim əlimin heç cür gedib çıxmadığı Loklezionun Raqa adlı Okeania adalarına həsr etdiyi bir kitabdır. Gördüyünüz kimi burada yaşıl ada var. Məncə daha gözəl nə olsun. Bu kitab mesela Okeania adalarının adəti, ənənələri, mifləri, ümumiyyətlə bugün və keçmişə haqqında maraqlı bir belə deyə əsərdir. Bu əsər bu yazıcı ümumiyyətlə Nobel mükafatı laureatı da həmçinin və bu kitabı da oxumaq üçün səbirsizləndirəm. Okeania haqqında indiyə kimi heç bir şey oxumamışam. Fürsət bu fürsət, yaşıl ada haqqında biraz bu Novruz tətilində oxuyacağam. İkinci sual isə bu şəkildədir. Nəzərə alsaq ki, Novruzda S hərfi ilə başlayan 7 ərzağı süfrəyə qoymaq adətdəndir. Yəni bu sonsuzluğun, xoşbəxtliyin rəmzidir, su, süd, səməni, sümbül və s. Sualımız da biraz onunla əlaqələndirmək istədik və ya kitabın adında ya da müəllifin adında S hərfi olan bir kitab oxumanızı məsləhət görərdik. Və ikinci sual üçün seçdiyim kitab isə Sabah Tahir'in A Sky Beyond the Storm kitabıdır. Bu Ember in the Ashes, yəni bu Közlər və Küllər kitabının sonuncu, seriyasının sonuncu kitabıdır. Oxumaq üçün çox səbirsizlənirəm, zaten Mart ayında oxumağı çox istirdim. Bu kitab ümumiyyətlə seriya, nə desəm spoiler olacağı üçün onu qeyd edeyim ki, bu seriya Roma İmperiyasının həmin o kültürü ilə şərq kültürünü birləşdirən çox gözəl fəntezi kitablarından biridir. Gənc fəntezi olaraq başlayıram, məncə üçüncü kitabda artıq gənclikdən çıxdığını düşünürəm və hədsiz-hədsiz çox zövq aldığım kitablardan biridir. Yəqin ki, bitirəndən sonra bu seri haqqında ətraflı da söhbət edərik. Marafonun üçüncü sualı isə bu şəkildədir. Belə deyək, bilirik ki, bizim 4 çərşənbəmiz var, hava, su, torpaq. Bu elementlər bizim Novruzumuzun və təbiətin oyanması ilə bağlı olan çox gözəl inanclardan biridir və bu məqsədlə də bizim növbəti sualımız bu şəkildədir ki, üz qapağında hava, ot, su, torpaq, yəni bu 4 elementdən birini təsvir edən bir kitab oxuyun. Mənim çoxdan da oxumaq istədiyim və əlbəttə parlaq imzalarım bu hissələ, bu kitablarından çox danışmışam. Bu Hemingway'in Qoca və Dəniz kitabıdır. Bu kitab mən qısaldılmış olması əlbəttə məktəb vaxtı oxumuşdum, tam formada oxumamışdım və gözəl şəkildə parlaq imzalardan çıxdığı halda fürsətdən istifadə eləmək istədim. Gördüyünüz kimi burada dəniz var. Onu su elementi ilə əlaqələndirib bu kitabı oxumaq üçün səbirsizlənirəm. Klassikada çox bir şey demirəm. Həssiz çox alt mətnləri olan maraqlı bir kitabdır və bu yaşımda oxuyub nələr görəcəyimi çox-çox gözləyirəm. Yəni ki, uşaq olanda gördüyümdən biraz fərqli olacaq. Onun üçün də marafon üçün seçdiyim kitab məhz budur. Qısacıq, əsl marafonluq bir kitab olduğunu düşünürəm. Və dördüncü suala gələk. Nəzərə alsaq ki, Novruz tipik olaraq bizim evdə çox təmizlik yapardığımız, insanların ümumiyyətlə evdə artıq şeyləri uzaqlaşdırdığı bir vaxtdır. Çünki yaza və yeni belə deyək, fəslə təmiz şəkildə, səliqəli şəkildə çıxmaq inanclarımızdan biridir. Buna görə də bizim dördüncü sualımız bu şəkildədir ki, kitab rəfinizdə oxumağı planlaşdırmadığınız və yaxud da oxuyub da kitab rəfinizdən çıxartmaq istədiyiniz bir kitabı əlinizdən çıxarın, satışa qoya bilərsiniz, hansısa bir kitabxanaya bağışlaya bilərsiniz və yaxud da hansısa bir istəyən adama hədiyyə edə bilərsiniz. Bu mənim üçün Susan E.-nin Angel Fall seriyasının ilk iki kitabı olacaq. İlk kitab Angel Fall, Meleğin Düşüşü, ikincisi Kiyamət Sonrası, Dex'in çox-çox əvvəllər çıxartdığı bir seriyadır. Bu seriyanı yerdən çıxarım, çünki bu mənim
Uzun müddət əvvəl mələklərlə bağlı olan kitabları artıq çox da sevmədiyim qərarına gəldim. Yəni, mənim çox sevmədiyim bir mənə və temadır. Əvvəllər çox sevirdim, oxuyurdum, amma artıq bu kitab yəni ki, məndə bir 5 il var və artıq mən bunu oxumaq istəmirəm. Ona görə əldən çıxaracağım, istəyən varsa ona verə bilərəm və yaxud da kitabxana var əslində şəhidlər üçün, şəhidimizin adına salınmış bir kitabxana var məktəbdə. Yəni gənclərin oxuya biləcəyi bir kitab olduğunu düşünürəm. 15-16 yaşların rahat oxuyacağı, amma 30-35 yaşında məncə heç getməyən bir seriyadır. Ona görə tək istəyən adam, zövq ala biləcəyi bir şəxslər bundan zövq alsın. Ona görə bu iki kitabı kitabxanamdan çıxartmaq qərarına gəldim. Bu da belə qısacıq marafonumuzun sonuna gəldik. Ayın 22-sindən 28-inə qədər bu 7 günlük müddətdə bu kitabları oxuya və Novruz Kitab Marafonu 2021 hashtag-i ilə paylaşa bilərsiniz. Instagramda, Facebookda, YouTubeda harada istəsəz. Beləcə də həm daha çox insan bundan faydalanmış ola bilər, həm də biraz əyləncəli şəkildə müzakirə aparmış ola bilərik. Həmin həftə üçün vlog çəkməkdə qərarındayam. Ümidvaram moralı bir vlog da olar. Həm də bitirdiyim kitablar haqqında düz yerində fikirlərimi paylaşacağım. Elə isə kitablarını seçin. Ayın 22-si bu oxuma marafonuna başlayaq. Müxtəlif platformlarda aktiv olaq. Həm kitab oxumağı təbliğ eləyək, həm də bu maraqlı suallarla görək kimlər hansı kitabı seçdi. Hətta bu sualların bəzilərini birləşdirib bir kitabı da seçmək olar. Yəni, yaradıcılığınıza bağlıdır. Ona görə hər kəsdən bu marafondan zövq almasını, qoşulmağınızı, paylaşmağınızı çox xahiş edərdim. Baxdığınız üçün təşəkkür edirəm. Yeni videolarda, yeni marafonlarda görüşmək ümidi ilə hələlik kitabla qalın və özünüzdə müğayət olun.